Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Bu video Uzaq Şəhər Heyətinin lösemiyə qarşı mübarizə aparan uşaqlara dəstək məqsədi ilə həyata keçirdiyi xüsusi layihəni əks etdirir. Biz bir araya gəlib sevgi, qayğı və ümidlə dolu bir gün yaşatdıq. Onların gücü, əzmi və gülümsəməsi bizə həyat dərsi oldu. Biz inanırıq ki, birlikdə hər şey mümkündür. Lösemili uşaqlara dəstək olmaq təkcə maddi deyil, mənəvi də bir dayanışmadır. Onların yanında olduğumuzu hiss etdirmək, ümidlərini artırmaq üçün bir damla işıq olmaq istəyirik. Videonu bəyənməyi, paylaşmağı və kanalımıza abunə olmağı unutmayın. Siz də bu xeyirxah yolun bir parçası olun.